Ya Allah, dostlar, sizləri bağlı, bağçalı, bostanlı, bostanlı 6 qarajlı evdən tanış etməyə gəlmişəm. Ünvanımız Məhəmmədlidir. Günü-gündən inkişaf eləyən, güllənən, çiçəklənən Məhəmmədli qəsəbəsidir. 6 qaraj və köməkçi otaqlar mövcuddur. 3 otaq, 1 mətbəx, koridor, hamam ayaqyoldan da ibarətdir. Sənəd kupçadır dostlar. Torpağın da, evin də kupçası var. İpotekaya da tam yarayır. Həyətinə də rahatçılıqla maşın daxil olur. 6 qaraja da, ayaq yolu da həyət üçün nəzərdə tutulub. Daxil olaq evə, sizə evdən lap yaxından ətraflı tanış edim. Əsas yoldan, marşrut xətti ilə məsafəsi çox yaxındır. Deyərəm 50-60 metr məsafəliyində yerləşir. Məhəmmədlidə CC marketə yaxın ərazidə yerləşir. Ay maşallah. Bu nə gözəllikdir. Döşəmə laminatlı, səliqəli. Koridordan daxil oluruq, evin mətbəxidir sağ tərəfdə. Sol tərəfdə də evin qonaq otağıdır. İşıqlı, səliqəli, geniş. Kvadrat içi superdir. Yataq otağı. Bu gördüyünüz də evin növbəti yataq otağıdır. Yəni ikinci yataq otağıdır. Sanitar qovşağı da, yəni hamam ayaqyolusu da burada mövcuddur. Aksesuarlar da qurlaşdırılıb duş kabinəyə kimi. Qiymət olaraq 105 min manatdan çıxır satışa. İnşallah real alıcıya da qiymətdə endirim olacaq. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.